maquille, j'ai les yeux brillants. Puis il vacille, j'ai le cœur brûlant, j'ai le cœur doux. Je me connais par cœur, c'est mon atout. Tu as le cœur lourd, tu as le cœur gros. Comme si demain je partais à nouveau. Je suis pas de celles qui te feront la peau, même si les caresses n'apaisent pas tous tes maux. Oh, sueña y no llores. Estoy plenado de ti. Körpələr elə saf bir varlıqdır ki, Türkiyənin üz səthi saf su ilə toxunmuş ilk körpə bezi istehsalçısı Sleepy indi də dünyada bir ilk gerçəkləşdirdi. Saf su ilə toxunmuş saf bir yumuşaqlıq, təbii bambuk əsaslı, təbii hopduruculuq, orqanik bambuk lifləri ilə orqanik bir quruluq. Ana körpələri üçün üçü birində saf, təbii, orqanik tərkibi ilə yeni Sleepy Natural. Sleepy daha yaxşısı. Baharı kışın yağıp talimler.
Hem yağışı sevince karışar yüzümü. Her vaktiniz hayır olsun değerli Azad Azerbaycan televizyonu tamaşaçıları. Biz yeniden aynı mekanda, aynı kanalda, farklı saatte sizin karşınızdayız. Ve bugün ne hoş bize ki yeniden sizin karşınızdayız. Doğrudan çok darıkmıştık sizinle efir vasitesiyle hem canlı ünsiyette olmak, hem sizi orada hissetmek, hem de bildiğimiz gibi devletimizde, Azerbaycanımızda artık her şey düzelmeye doğru gelir. Her şey inşallah ki Allah'ın izniyle her şey çok yaxşı olacak. Ve bu akşam da hoş bir program. Hoş bir qonağımız, xanım müğənnimiz var. İrəliyən dəqiqələrdə mən onu deyəcəm. Və sizdə sual yarana bilər ki, mən niyə bugün sizin qarşınıza bu obrazda çıxmışam? Yəqin ki, artıq tamaşaçılarımız bilirlər. Öncə istəyirəm ki, mən bugün bizi burada gözəl deyəcəyimiz veriliş boyu müşahidə edəcək DJ Mamiyədə. Heç zaman itirmədən mən istəyirəm ki, qonağımızı sizə təqdim edim. Yazmaqdan doymayan, oxumaqdan yorulmayan, sənət yolunda şam kimi yanan, şeirləri səsküy yaradan Eyza Seyidcahan Respublikanın əməkdar artisti. Buyursunlar. Higandı. Tamam, necəsiz Şirin xanım? Necəyəm bugün? Əla, çox gözəlsiniz. Həmişə siz öyrəşmişsiniz tamaşaçılarımızı təəccübləndirməyə, amma bugün mən sizi təəccübləndirdim. Mən sanki gördüm, könlü Seyidcahan gördüm. Bəli. Çox yaraşır. Necəsiniz Eyza xanım? Sağ ol, elə bizi doğrudan da hərdən görsünüz ki, bənzədirlər. Biraz da mənə bənzəyirsiniz, amma ki, tərzimiz, oxumaq tərzimiz fərqli də olsa, uğurlar arzu edirəm verilişimə. Çox sağ olun, təşəkkür edirəm. Yəqin ki, bugünkü bizim də verilişimiz gözəl bir unutulmaz xatirələrdən yaddaşlara həkk olunar. Bu arada onu qeyd edim ki, çox ekstravagant görsənirsiniz. Çox sağ olun. Çox gözəlsiniz, belə çiçəklərlə, belə gözəl, özünüz də gözəl xanımsınız. Və istəyərdim ki, tamaşaçılarımızı salamlayasınız sizdə. Həm dildə, həm də musiqi. Bəli, əlbəttə ki, musiqidə, həm tamaşaçılarımızı əlbəttə ki, mən bu gözəl yaz fəslində istəyərdim ki, yayın astanasındayıq, Axçiçəyin mahnısıyla. Elə görürsünüz ki, gözəl, bərli bəzəkli axçiçəklərlə bəzənmişəm, düzənmişəm. Ustalar məni belə gözəl süslədilər, püslədilər, dedilər ki, get xeyirli axşamlarda Axçiçəyin mahnısıyla bir açılış etkinə. Çox sağ olun, buyursunlar. Bəli, gözəl musiqimiz. Çeviri ve Altyazı M.K.
bir kucak çiçeğim. Ah gülüm sever yazın, yaz bülbülü namazın, bir bir çekerem nazın, olsa bir kucak çiçeğim. Məxsusi olaraq, ax çiçəyim gül dükanları şəbəkəsi göndərib, dedilər ki, bu bizdən Elza xanıma hədiyə olaraq çatdırılsın. Biz də çatdırdıq, təşəkkür edirik. Bir daha təşəkkürümü bildirirəm. Mən sənin əynində olan bu boyunbağını gördüm. Bir evdə kompozisiya, Nərmin xanım var, gənc rəssamdır, istedadlı rəssam. O mənim əsərimi, şəklimdən bir əsər yaradıb, başımda çaynik. Bilsəydim, o şəkli gətirərdim bura. Sizin o şəkiliniz bizdə var. Onu izah edərdim. Var sizdə o. Biz onu əldə eləmişik. Bəli, hal-hazırda da ekranda tamaşaçılarımız görürlər. Siz elə bilirsiniz ki, sizdə, siz düzdür, belə obrazda çıxmamışsınız, düzdürmü? Mən belə obrazda, yəni çox obrazda çıxmışam. Sadəcə həmin bu Nərmin xanım rəssam məni belə təsvir edib ki, mən sanki elə o Nazim Hikmətin bir sözü var, deyir, həyat yollardadır. Hər zaman iş başında, yollarda, sanki onun qəfədanın başında, bardaqları da boynunda. Yeyir, içir, amma yoluna davam edir. Sufi, bir-bir, necə deyərlər, bir sufi həyatı yaşayan bir insanlar kimi, tərki dünya. Biz səhnəyə qalxdığımız zaman nə ağrımız olur olsun, onu biz anında unuturuq. Çünki biz artıq sənətin ağuşundayıq. Və əlbəttə ki, mən də bugünkü gündə elə burada mən bilirəm ki, sənətdən hər bir zaman siz söhbət edirsiniz. Yəqin ki, bizim də bir azdan daha gözəl, maraqlı söhbətlərimiz olacaq. Sizin gülünüzü istəyirsiniz, bura qoyaq, Elza xanım. Qoyaq burada dursunlar, gedəndə amma unutmayın, apararsınız. Mən sizin bu boyunbağınızı da çıxardım. Bura sanki sənin evindir də, könül, hə? Bəli, çünki... Nə qəşən saatınızda? O saat nə qəşəyindir? Bəli, görürsünüz bu gecəl gözəllikləri, səhnəmizi, monitorumuzu, təşəkkürlərimizi bildiririk. Buradan da Elite Events Hall həm rəhbərliyinə, həm oranı çalışan bütün personalına ki, belə gözəl şərait yaratdıqlarına görə təşəkkürlərimizi bildiririk və Elza xanım, sizi əyləşdirək və sizinlə söhbətimizə davam edək. J'ai le cœur qui saigne, je le maquille, j'ai les yeux brillants, puis il vacille, j'ai le cœur brûlant, j'ai le cœur doux.
je me connais par cœur, c'est mon atout. Tu as le cœur lourd, tu as le cœur gros. Comme si demain je partais à nouveau. Je suis pas de celles qui te feront la peau, même si les caresses n'apaisent pas tous tes maux. Oh, sueña y no llores. Estoy plenado de ti. Körpeler ile saf bir varlıktı ki, Türkiye'nin ünsiyeti saf suyla tokunmuş ilk körpe bezi istihsalçısı Sleepy, indi de dünyada bir ilk gerçekleştirdi. Saf suyla tokunmuş saf bir yumuşaklık, tabii pambuk esaslı, tabii hopturuculuk, organik pambuk lifleriyle organik bir kuruluk. Ana körpeleri için üçü birinde saf, tabii, organik terkibiyle yeni Sleepy Natural. Sleepy. Daha yaxşısı. Maya Med Fizioterapiya və Rehabilitasiya Mərkəzində təbii və süni fiziki amillərin müalicəvi xüsusiyyətləri araşdırılır və xəstəliklərin müalicə və profilaktikası həyata keçirilir. Peşəkar yerli və İran mütəxəssisləri bütün növ xəstəliklərin müayinə və müalicəsi ilə məşğuldurlar. Avropa və Amerika standartlarına uyğun ambulator xidmətlər avadanlıqlarla təchiz olunmuşdur. Müalicələr kompleks şəkildə həyata keçirilir. Maya Med Fizioterapiya və Rehabilitasiya Mərkəzi, sağlamlığınızın bir addımlığındasınız. 100% bitki əsaslı Central B dövrümüzün ən gərəkli qida əlavəsidir. Sadalayacaqlara problemləriniz varsa, Central B sizin üçündür. Yuxusuzluq problemi yaşayırsınız? Stres sizi rahat bırakmır, əsəblərinizə hakim ola bilmirsiniz, əsəb gərginliyi problemlər yaradır, sizə Central B qıda əlavəsini təklif edirik. Bitki tərkibli Central B sizi normal həyat ritminə qovuşduracaq. Apteklərdən reseptsiz əldə edə bilərsiniz. Central B, həyatınızın sakit və rahat təminatı. Təşəkkürlərimizi bildiririk DJ Mamedov. Gənc DJ-lərimizdən de Eza xanım. Görürəm, gəncdir, amma istedadlıdır. Bəli. Uğurlar arzu edirəm. Eza xanım, çox gözəl, Ağçiçəyim musiqisindən danışmışkən, mən şəxsən öz adımdan bir tamaşaçı kimi, musiqiçi kimi demirəm, tamaşaçı kimi o mahnını çox sevirəm. Yəni ilk duyduğum anlardan bəri. Və bu mahnının bəstəkarı sizsiz. Bəli, əlbəttə. Söz Ezarda sizsiniz. Sözləri Cığat El xanımdır. Ay, Cığat Allah rəhmət eləsin İlhamə xanımı. Mən bu mahnını ona təqdim edəndə, indi sözümə deyim, sualı imkan vermədim deyəsən. Deyirdim İlhamə xanım, sözləri Cığat El. Cığat El, Cığat El. Cığat El, Cığat El deyirdi ona. Axır ki, bir nazla, qəmzə ilə bu mahnını qəşəng bunu məşq etdik. Klipiniz də vardı. Bir dəfə gəldi studiyada oxudu. Mən onu necə deyim, o studiyaya gəlişinə, onu ifa etməsinə İfa etdi bir dəfə, sonra belə qəşən darağı var idi, çıxartdı darağından başını daradı. Qulaq az, görür, xoşuna gəlmirsə bir də oxuyum. Amma çox belə səbirdən ki, yəni mən ona mahnıda mən nə desəm onu oxumalıydı və mən onun o böyüklüyünə də elə heyran oldum. Amma bir dəfə ilə o, elə bir ki, oxudu da. Bəli, bəli. Amma sualı o mahnı, bəli, mən o sualım sizə bu idi ki, yəni bu mahnını siz sevərək ifa etdiniz, sözləri də mən bilmirdim Cığat El xanımın da, onu buradan salamlayırıq. İlhamə xanım, yəni bəyənməsə də ifa etməzdi. O bəyənmədiyi ifanı heç vaxt ifa etməzdi. Nə olsaydı da. Çox da gözəl duetiniz alındı. Amma nədənsə sonra İlhamə xanım çıxdı, dedi ki, Eza xanım gözəl bəstəkardır. Bəstəkarlıq eləsin, oxumasın. Sadəcə yenə də deyirəm, bir tamaşaçı kimi. Məndə bir sual doğdu ki, niyə əgər Eza xanım pis ifaçıdırsa, niyə onda Eza xanımla duet oxudu İlhamə xanım? İlhamə xanım düzdür. Əsəbləşəndə insan bilmir nə danışır. Ola bilsin də o da səhvsiz insan yoxdur ki, səhv deyib onu. Düzdür, əlbəttə özünə baxıb mənim müğənni kimi deyib. İlhamə xanım gözəl müğənnilərimizdən biridir, sözünü demiş Azərbaycan incəsənətinin tarixində. Amma mən də öz mahnılarımın ifaçısı kimi, şükürlər olsun Allah ki, hansı mahnını ifa etmişəm, o mahnı yaddaşlarda qalıb və müzakirələrə səbəb olub, sevilib. Sən çox doğruca sual verdin ki, İlhamə xanım bəs belə deyirsə, niyə? Niyə? Yəni, bunun açıqlaması, bəlkə kimsə arada qara pişiklik eləyib, bəlkə nəsə İlhamə xanımın işçilərindənmi, bəlkə sizin işçilərdənmi, bəlkə nəsə düzgün bir, indi haqq dünyasında da İlhamə xanım, biz onu bilmirik. Sadəcə, yəni sizin
duet oxuduğunuza görə bu sual məndə doğdu. Bəli, o qara pişiklər deyirsiniz ki, onlardan çox var idi. Mən pişiyə deməzdim, yəni ki, pişiklər... Elə söz deyiş, deyim. Nankör kedi deyirlər də, tigərlər. Bəli, bəli. Amma onu ömrünün sonunda Allah ruhun şadı eləsin, bir daha deyirəm, istəməzdim elə. Yəni ki, o... Yəni, onun olmayan vaxtında biz ondan belə müzakirə edək. Yenə də deyirəm, nə İlhamə xanıma bir bəstəkar kimi, bir kiçik kimi ona nə xidmətində durmuşamsa, hər bir şeyə ona halal edirəm və Allah da onu qəni-qəni rəhmət etsin. Ömrünün sonunda onun mətbuat katibi var, Faiq. Allah şahid edir. Faiq mənə... Faiq Ələkbərli. Hə, Faiq dedi ki, mənə... ATV-nə məkdaşı da. Hə, Ezi xan, İlhamə xanım dedi ki, mən ondan çox istəyirəm onu, indi istəməsin. Məni deyir, öyrətdirlər, mənə deyir, efirdən salam yollasın. Mən də deyirdim ki, Faiq, mən ona, yəni ki, ona kiçiyəm yaşda, onu da yəni ki, halal, yəni ki, bağışlayıram da, yəni nə mənada, mən inciməmişəm ona. Baxmayaraq ki, əlbəttə o mənə qarşı böyük haqsızlıq etdi, mənim haqqımda olmazın sözlər ifadə etdi. Dedim, mən efirdən ona salam deməyəcəyim. Çünki efirdən salam deyəndən sonra da yenə başlayır söz-söhbət başlamağa. Deyirlər ki, İlhamə xanım deyir, gündə mənə 30 dəfə zəng vurur, ay mənə salam dedi, nə bilim, belə elə dedim, yox, lazım deyil. Amma ki, mən ona qarşı kinim ki, dürətim yoxdur da. Belə sonra da rəhmətə gedəndə də özünüz gördünüz ki, mən axçiçəklərdən onun məzarına axçiçəklər aldım, apardım və hələ ki, başdaşı hazır deyildi, dəmirdən ona onun şəklini asmışdılar. Həmin o dəmir başlacına mənim apardığım axçiçəklər skoçla sarılmışdı. Sanki elə bir onun ruhu demişdi ki, bax bu gülləri mənim baş tacıma sarıyın. Çünki onun o qədər yanında olan insanlar var idilər ki, gözləyirdi onları. O gözlədiyi insanlar müəyyən səbəblərdən gələ bilmədilər. Bəziləri elə bilərəkdən gəlmədilər. Əvvəllər kimlərsə qorxudan onun yanında əyləşirdi, qorxudan ona salam verirdi. O rəhmətə gedəndə gəlmədilər. İlhamə xanımın o yaşında çox gözəl, sağlam səsi var idi. Yaşlandıqca onun səsi cavanlaşırdı. Və onun səsi elə bir ki, onun diksiyası, onun xanəndəliyi, onun vokalı, elə bir ki, onun ağzı bir filarmoniya idi. Filarmoniya necə, niyə görə edirəm? Onun filarmoniyanın künbəzi, akustikası, bütün o səs sistemi İlhamə xanımın artıq aparat deyirləri. Aparat onun Allah tərəfindən yerləşdirilmişdi onun cisminə. Allah rəhmət eləsin bir daha. Allah ürəyinizə görə versin sizə də ki, yəni... Unutmursunuz, o cür, yəni nə xoş sizə ki, o cür tarixdə qalan sənətkarla duet oxumusunuz, sizin ifa, mahnınızı canlandırıb, ifa edib. Və bir sual da vermək istəyirəm sizə ki, İlhamə xanımın yeri görünürmü? Çünki müəyyən müğənnilər vardı, bəlkə də o vaxt hər kəs qınıyırdı, amma məncə indi hər kəs bilir ki, İlhamə xanımın yeri görsənir. Çünki niyə? Yeni çıxan, bayağı oxuyan müğənnilərə alaq otları deyirdi İlhamə xanım, düzmü deyirdi? Bilsən, İlhamə xanım, əvvəla mən İlhamə xanımla Hollandiyada konsertdə olmuşuq. Yolda da, səfərdə də olmuşam İlhamə xanımla. Çox gözəl yolluğu var. Və Azərbaycan rayonlarında da olmuşam. Əslində, İlhamə xanım düz deyirdi, alaq otları var. Amma hərdən də görürsən ki, o bəzi alaq otları da özü çıxardırdı səhniyə. Hətta. Doğrudur, bağlı hədiyyələr alırdı. Çıxardırdı, evi yox. Amma Eyb yox da indi, neydi? İlhamə xanım da elədi onu. Bəs İlhamə xanımın dediyi alaq otları indi cücərib daha da böyük qanqal olublar mı? İndi ağzında qanqal deyirsən. Qanqallar da elədir ki, qanqal olanda bir gəlib bir kombayn onları şumluyur da. Elə bir şeylər edirlər ki, müəyyən bir vaxt keçəcək, onu da etməyəcəklər. Nəyinəsə gündəmdə qalmaq istəyirlər, nəsə etmək istəyirlər. Bu artıq bu gedişat göstərəcək ki, bunlar lazım deyil. Deyir, bir məsəl var ya, Allahsız yerdə otur, böyüksüz yerdə oturma. Allah ona görə deməyib ki, məni danın, yox. Yəni ki, əgər sən böyüyü sevmirsənsə, məni necə sevə bilərsən? Əstəğfirullah. Yəni, əlbəttə ki, bir böyüyü hörmətlə etmək lazımdır. Ona görə də mən İlhamə xanımın həmişə sağlığında da onun hörmətini saxladım və öləndən sonra, rəhmətə gedəndən sonra, dünyasını dəyişəndən sonra mən daha çox onun hörmətini saxladım. Yuxuda görəndə onun halvasını çalıram, o ehsanını verirəm, Yasin oxudurmuşam dəfələrlə və sağlığında da o mənə çox kəskin böhtanlar dedi. Mən kökaltı müdürlük məsələlərlə ona dedim, o ona dərs aldı. Susaraq siz ən çox cavab verdiniz. Bəli, onunla dərs aldı. Hətta məni məhkəməyə də, vəkillərini də çağırmışdı ki, Elzanı məhkəməyə verək. Dedilər, İlhamə xanım, axı o sizə heç nə deməyib, o heç i hərfi burada çəkməyib. Şükür Allaha, eybi yox, ruhu şad olsun İlhamə xanımın. İndi avqust ayında da, hər avqust ayının 17-si onun doğum günü olur.
Mən hə, doğum gününə bəlkə yeni bir mahnı yazarsınız. Baxarsınız, bizim doğum gününə daha az eləmə. Amma biz sizdən ifa istəyirik, dinləmək istəyirik. Mən bir ifa edərəm. Həsrət nağməsi, sözləri Qəndirə xanım Paşayeva. Bəli. Musiqisi Ezra Seyid. Qəndirə xanımı da salamlayırıq. O da çox yaradıcı xanımdır. Çox musiqiyə, şeiriyyata, hər zaman incəsənət nümayəndələrinə. Çox zəhmətkiş. Bəli, diqqət edən bir xanımdır. Bəli. Təşəkkür edirik. Gəlsin sizdən gözəl bir ifa, sonra sizdən yenə söhbətlərim davam edəcək. Düşünmə ki, axtarmıram. Düşünmə ki, soruşmuram. Düşünmə ki, gözləmirəm. Səni mən. Düşünmə ki, axtarmıram. Düşünmə ki, soruşmuram. Düşünmə ki, gözləmirəm. Səni mən. Arxandayam kölgə kimi, yanındayam nəfəs kimi. Ah, bir səs kimi özləməkdən bitdim, gündüz gecə özümü aldatmaqdan bitdim. İnan daha mən. Düşünmə ki, axtarmıram, düşünmə ki, soruşmuram, düşünmə ki, gözləmirəm, səni mən.
senime. Ezi xanım, siz biləndə mahnı ifa etmişsiniz. Hansı mahnı? Aktörlər haqqında. Mən aktöram, aktöram. Vahid Əzizin sözlərini bəstələmişəm onu. Siz onu səhnədəki aktörlərə mı ithaf etmişsiniz, yoxsa həyatda bəzi rola girən insanlar üçün mü? Əslində, yenə də deyirəm, laf əslində onu mən kino klub proqramı bizim Dövlət televiziyamızda sənətkarlarımız, Allah ruhlarını şad eləsin. Dünyadan köçənlərin, qalanları da Allah can sağlığı versin. Hamlet, Teoman Adgözəlov. Teoman Adgözəlov və Hamlet dedim, niyə mənim Hamlet müəllim dilimə gəldi, Allah ruhlarını şad eləsin. Demək, Teoman Adgözəlov və Allah canı sağ eləsin, Etibar müəllim Babayev. Onlar gəldilər bizə və dedilər ki, Eza kino klub verilişinə istəyir bir anons və belə şapka. Mən də Vahid müəllim Əziz yazdı gözəl bir şeiri. Gətirdilər mənə ki, Vahid Əziz bu şeiri yazıb. Mən də bu belə yazdım da, yəni aktyorlar mənim üçün əzəmətdir, aktyorlar mənim üçün donan dona girərik, sevilərik, sevərik, milyon həyata gəlib, milyon dəfə ölərik. Çox gözəl musiqidir. Demək, o bir, necə deyim, artıq himninə çevrilirdi, aktyorların himninə. Bax, Amalia xanım Pənahova, Allah ruhunu şad eləsin, o deyirdi ki, mən bu mahnını oxuyacağım. Gülşən Qurbanova, Allah ruhunu şad eləsin. Deyirdi, bu mahnıda Gülşən xanım o klipdə də çəkilib hətta. Amma Amalia xanım kimi sənətkarlarımızı görə onlara istəyirəm yenidən bir klip olsun. Hətta bu mahnını Yaşar Baxış aranjman etmişdi. Yaşar Baxış. Orada ortada bir dənə muğam gedir. Dedim Yaşar, onu mən ifa eləmişəm. Dedim Yaşar, bu muğam mütləq mən necə dəstələmişəm, belə gedməlidir. O yeri var. Dam belə gedir. Öyrədən qəşən millizm gedir. Onu mən deyim, Yaşar deyir ki, Ezi xanım, gəlin yaxşı budur, özümüz onu ifa edin. Öz ürəyimizlə, öz xallarımızla. Və ifa etdim onu, o mahnı o vaxtdanlar, o klip sevildi. Məlikə xanım əsərdə o da o mahnı, hər zaman ad günü olanda onu yığır roliklarla öz səhifəsində, bütün aktyorların tədbirlərində, doğum günlərində, yubileylərində o mahnı mütləq səslənir, özləri yığırlar özləri üçün. Mənə deyirlər ki, Eza, verilişdə filan aktyorun yaradıcılığı gecəsi oldu. Sənin mahnını mütləq orada səsləndirdilər. Yəni ki, Mədəniyyət Nazirliyimizin aktyorlara həsr olunmuş tədbirlərində, gecələrində tez-tez o mahnı, əsər səslənir. Və mən də bu, bununla həmən hər zaman aktyorların kantatasıdır. Fəxr edirəm. Aktyorlardan danışmışkən, söz düşmüşkən, bizim verilişimizdə yəqin ki, xəbəriniz var. Müəyyən kiçicik bir oyunlar edirik. Həm məntiqi, bura gələn müğənni, yəni belə deyim də, ifa edə bilməyən müğənni bizim hər zaman bunu qeyd edirəm ki, bizim proqramımızda, bizim verilişimizdə musiqini duymayan, yaxşı müğənni, yəni bunu demək istəmirəm, yəni pis ifaçının burada nə işi? Bizim bir amalımız, istər bizim yaradıcı heyətimiz olsun, istər Azad Azərbaycan televiziyası olsun, bizim bir amalımız var. Zövqlü, keyfiyyətli musiqi, tamaşaçılarımızın, çünki efir vitrindir, belə deyərdim. Sanki maqazinə daxil olmuşsan, vitrində gördüklərin də alıcı alır. Bizim efirimiz də savadlı, gözəl musiqi vitrinidir və bu gözəl musiqi vitrinində də təbii ki, kinolarımızdan, atalar sözlərimizə xırdaca bir oyun hazırlamışıq sizin üçün və istəyirəm ki, biz o oyuna keçid alaq. Oyunlarımızın qaydalarını bilirsiniz, amma yenə də xatırlatma edim sizə. Bizim verilişimizdə həm də milli mənəvi dəyərlərimizi sətiraltı tamaşaçılarımız unutmasınlar deyə xırda-xırda nüanslarla, yəni yaddan çıxmasın, bütün yaşlı nəsil bilir, gənc nəsildə bilsinlər deyə. Bizim bu qutuda rekvizitlərimiz var. Və buradan çıxan rekvizitlərdən siz düşünəcəksiniz, Azərbaycan filmlərin bir, belə deyim də, gözünüzün önündən keçirdəcəksiniz ki, buradan çıxan rekvizit hansı filmdə istifadə olunub? Buyurun. Özüm seçim? Bəli. Amma bir şey seçin. Baxa bilərəm də içəyə. Yox, bir baxmadan əlinizə nə keçdi ki? Belə, bu qabla fırçadır. Aha.
bu fırça size yani. Bu Ögey Ana filminde olur İsmail. Onu bakan kimi bilirsen de. Bəli, orada hətta onu ürəyimiz də ağrıyır ona. Deyir İsmail deyir, o Ögey Ana deyir ki, apar ver deyir, Cəmilə apar deyir bunu ver ona. İsmailin başı qarışsın. O da yanır da. Bu qız deyir İsmail al apar rənglə bilir. Deyirsən rənglə rəngliyim də. Çox xoşum gəlir. Nə var dilər olmaz. Apar yaşıl rənglə fırçanı ver İsmail'a. Tapşır hasarı rəngləsin. Rənglən. Bak belə. Çok döyürdün düşünəsən yol çəkməyə gedəcəksən bəs nə oldu qaldın İsmail day ray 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 çox gözəl və növbəti rekvizitimizi onu qoyaq kənara o artıq istifadə olundu Ceyhun Mirzəyev dünyasını dəyişdi İsmail rolunun gözəl qəhrəmanı Nəcibə Məlikova bizim gözəl aktrisalarımız Nəsibə Zeynalova Mehdi Məmmədov nə bilim orada çox gözəl aktyorlarımız bizim Cəmilə rolunun necə deyərlər qəhrəmanı bu deyil. O bu da leyir çıxdı. Yəni biz klassik filmlərimizə belə bir varanda əl çəkə bilmirik. Ancaq elə danışmaq istəyirik. Mənim də evdə o qədər gözəl yelpinclərim var ki. Bax mənim elə yaxın rəfiqəm bir adını söylədim Gülnarə xanım. O mənə İspaniyadan Salvador Dalinin əsərinin gözəl əks olunan yelpinci hətta birini ötən ilə itirdim, çox belə gözüm qalıb ardıca, mənim şəklim var üstündə. Buradan xahiş edirəm, sizə deyirəm, mənim o yelpinci kimdə qalıbsa, bir toyda o iştirak etdim. Heç verərlər onu, Ayaza xanım. Çox xahiş edirəm, mənim yelpincimi mənim direktimə yazın, sizə hətta belə... Qanar verərəm, hə? Qanar da verəcəm, mənim o yelpincimi mənə çatdırım. Film mi deyin, film hansında bu yelpinci? Mənim yekə yelpincimi mən İlhamə xanıma hədiyə etdim. Böyük o yelpincidir, belə yelpincidir, o İlhamə xanıma hədiyə etdim. Bu yelpinci isə gördüm, mənim yadıma düşdü. Seyir operası, əlbəttə ki, bəstəkarı Fikrət Əmirov, Cəfər Cəbbarlının piyesə əsasında deyim. O bizim uşaqlığımızın, necə deyərlər, böyüklüyümüzün, yaşlılığımızın bizə olan bir Allahdan bir hədiyyəsidir. Və Dilbərin, Sevilin yox, amma Dilbərin yelpincləri olardı. Hətta orada onun bir musiqisində də bir parça istəyərəm. İfa edim və əlbəttə ki, orada Qaynara filmində Flora xanım Kərimova gözəl canlı əfsanəmiz çox gözəl ifa edib. Mən də istəyərdim ona bir balaca bir parça ifa edim. Xoş olardı. Dilbərin aryası. Mən elə bir dilbərəm, aşıqım dəstə dəstə, istəsəm əmr eylərəm, hamı söylər göz üstə, böylədir dilbər. Burada ansambelimiz olsaydı. Deməli canım mənim. Flor xanım necə oradan ora buradan bura keçib ansambelimiz olsaydı burada amma çox gözəl sənətkarlarımızın qarşısında baş əyirik. Təşəkkürlər. Və 4 oktava səsi var Flor xanımın. 4 oktava. Flor xanımın adı gələndə bəzi müğənnilərimiz bir deməliyik ki, Bismillah Rəhman Rəhim. Yəni ki də mənada onların adını çəkəndə biz doğrudan da icazə almalıyıq. Ki özümüzdən biz onların adını çəkə bilərik yoxsa yox. Düzdür. Növbəti bir dənə də deyəsən, baxın, görün, içəridə qalıb mı rekvizit? Baxın, orada yenə nə var? Sağ olun. Birinki gündə o koronavirusun əsr... Aktual mövzusu. Aktual mövzusu və əsr xilaskarımız sabunla əlimizə tez-tez yumalıyıq, məsafə saxlamalıyıq. Görürsünüz, Könül xanımla mən məsafə saxlayırıq və bu sabunu da görər-görməz mənim yadıma düşür. Bizim Cəviş müəllim filmi, kino filmi ki, hansı ki Emin Sabitoğlu gözəl bəstəkarımız gözəl musiqilərlə bir daha onu bizə sevdirib. Mən müəllim nə edirəm? Səngər qazıram. Gecələr yatmıram. Hamısını da ona görə eləyirəm ki, məni cəbhəyə aparmasalar da, xalqa, dövlətə bir xeyrim dəysin. Of, necə bağrıma basardım onu, necə basardım? Kimi? Həmin o tankı ki, səni basıcaydı. Heyf. Mənə deyən lazım idi. Ay axmaq, niyə qoymadın aparsından bunu fronta? Mən sabun pişirməyəcəm. Bəlkə də tamaşaçılarımız deyəcək ki, Ezu xanım nə tez tapdı. Bəlkə, amma bunu
tapmamak, bu sabun yuxudan da oyananda bilirik ki, bu Cəbiş müəllim sabun, hətta Cəbiş müəllimin filmdə həyat yoldaşı Şəfqə xanım Məmmədova, gözəl bizim aktrisamız, o gelir onun geyimini satır, pəncəyini satır, sabun bişirməyə və çörək alır gətirir evə, ondan sonra sabun bişirməyə qərara alırlar. Və sizə bir dənə rekvizit göstərəcəm, mən lütfen. Ne deyir be? Ne deyir bu size bak? Bunu haradan götürmüşsün sen? Ne? Siz ha, evde olmayanda, bacımız sağ olsun. Görsen gelip girmişim sizin eve. Sizin evde ele o resminizi de oradan götürdüm. Ele bu papağınızı da sizden götürdüm. Sizin evinize siz olmayanda oruğa girmiştim. Deyim ki sana çok güzel yaraşır. Çok sağ olun doğrudan. Doğrudan çok güzel. Hattından artık her zaman bizden istiyorlar. Ezik Hanım paltalarınızı auksiyona çıkartarsınız mı? Hatta benim öyle konsertim oldu ki benim oradaki paltalarımı biz yakın dostlarımızdır ki senin için bir yer olsun. O paltaları biz orada şişenin altında saklayalım. Muzey kimi. Muzey kimi. Ne güzel. Yani. O zaman sizin muzey kimi sənətinizden oradan bir sənət əsəri istəyərdi. Yeniden dinləyək.
Teşekkür ederim Elza Hanım. Ay. Bu nedir lan bu size? Bu benim nenemin garmonudur. Bunu da evden... Yok, bunu bizim layihə rəhbərimiz var. Zərfə xanım tapdıq kızı, o tapıb gətirib. Artıq bunu Zərfə xanımın özündən soruşursunuz ki, bu garmon hardandır? Mən də bilmirəm. Ay Elza xanım, nə garmondur bu? Mənim nenemin garmonları, qoy bir dənə baxım düzdür. O da? Ay, mənim evdə də var mənim nənəmin qarmonu, belə bir qohumumuz var rayonda, zəng vurdu ki, mənə Şabala, belə bil, anamın əmsi oğlu, əmsi nəvəsi dedi, sizin nənənin qarmonu var məndə. Bu biraz ağırdı. Qədimi qarmonlar, amma əslində ağır olmur, baxın görüm. Biraz ağırdı, yəni mən qarmon ifaçısı olmadığıma görə mənə biraz ağır gəldi. Amma Elza xanım, siz də bir şey istəyəcəm. Oy da ağırdı. Allah rəhmət eləsin mənim nənəmi, bütün nənələri, ruhları şad olsun. Mən də elə ilk gündən bu Seyidcahan adını özümə təxəllüs götürəndə mənə demişdi, nənəm bizə danışmışdı, babam, anam ki, Seyidcahan nənəmiz çox istedadlı olub, həm düzdür, Seyid kimi, yəni ki, Allah onlara bir, Allahın bir sevib seçdiyi bir ölüya kimi olub və ağır Seyid olub nənəm. Və belə də istedadı var idi, istedad da Allahdan verilir. O vaxtı özləri qadınlar, öz xınayaqlarında, özləri də elə bir evdə yığışardılar. Mənim həm öz nənəmin səmərruğunda, nənəmin Allah ruhunu şad eləsin, onun da çox gözəl ritmi olur. Elə bax, pəncərənin ağzında belə xınayaqda edərdik, nişancaq özümüz üçün belə, öz evimizdədir. Bax, belə çox gözəl, bəlkə də deyirəm, o məndə olan bu gözəl ritmlər nənəmdən mənə şəsir. Bəlkə nənəmizin ruhuna itaf edib, o qarmonu bir dindirəsiz. Qalaca. Bəlkə də kökdən düşüb. Bu qarmon axı, mənim bu qarmon çox... Köhnədir biraz, amma ki... Bu ifa olunmur deyəsən bu. Bunu lazımdır restorasiya etmək. Sağ olsun, Zərfə xanıma mən təşəkkürünü bildirirəm burada doğrudan da çox. Hər zaman insanları gözəl sürprizlərlə sevindirir. Ümumiyyətlə, mənə nəyin ki bu qarmonun tapılması, ümumiyyətlə bu verilişdə hər bir söz, hər bir ünsiyyət mənə çox gözəl təsir bağışladı deyərdim. Çünki biz sizi çox sevirik doğrudan da. Və Elza xanım, mən... Söhbətimizin bu məqamında bir şeyə toxunmaq istəyirəm. Bayaq biz duetlərdən danışdıq. Siz bir çox sənətçilərlə siz duet ifa etmişsiniz. Səhv etmirəm, bir konsertdə idi. Mən şahid oldum ki, siz bizim meyxanaçı Vüqar Əbdülovla da duet oxumusunuz. Bəli, bəli. Hansısa bir... Dünya mahnısıdır. Dünya mahnısı. Bir Budaq Raminin sözlərinə dünya mahnısı Vüqarına bizim... Melodiyası sizin idi mi? Bizim hətta o klipdə çəkildi, Fuad Alışov tərəfindən çəkildi. Klipin görməmişəm, amma ifayı xatırlayıram. Amma bu yaxınlıqda nədənsə Vüqar Əbdülov çıxdı, dedi ki, Elza xanım şeir yazmasın. Niyə? Artıq bu haqda... Yəni siz... Yəni, siz duet ortağınız olub da, mən yenə də deyirəm, bir tamaşaçı kimi, bəlkə bir qaçırtmışam, açıqlamalardan xəbərim olmayıb, amma bir tamaşaçı kimi mən istəyərdim, bilim. Mən istəməzdim Vüqar belə bir söz işlətsin. Niyə işlətsin sizcə? Ən azından, çünki Vüqar özü söz xridarıdır, yəni hər bir sözü özü xırdalamağı bacarır da. Yəni, mən də azdan çoxdan, belə deyək də, ilk uşaq vaxtında mən şeiri musiqidən əvvəl yazmağa başlamışam. Çünki uşaq vaxtı hələ musiqi məktəbinə biz qəbul olmamışdıq, mən birinci şeirlər yazırdım. Vüqar bu sözü buna görə işlədim ki, məncə, yəni bəzi bilən də danışır, bilməyən də danışır. O bilməyənlərin danışmaması üçün, yəni ki, onlara bu fürsəti vermədə, sənin gün kimi... O söhbətdən sonra sizin telefon danışığınız falan oldu mu nəsə? Bəli, əlbəttə biz Vüqarla... Birbirinizə inciliyimi, ya niyə dedin, niyə demədin? Mən heç Vüqardan indi də inciməmişim. Biz telefonda danışdıq Vüqarla. Vüqar bizim evimizin əziz adamı, mən onların evlərinin əziz adamları. Sadəcə dedim ki, Vüqar, sən bunu istəmirəm də sən belə söz deyəsən. Çünki axı sən başa düşürsən, mənə özü də deyirsən ki, mən səni başa düşürəm. Mən səni başa düşürəm, deyirəm, mən danışdım bunu ilə ki, belə, belə, belə. Onda belə çıxır ki, telefonda sizə ayrı söz deyir, çıxıb ekran qarşısında ayrı sözümü danışır. Yox, dedi də indi, o dedi, mən də bilsən necə, mən deməliydim onu jurnalistlərə açıqlama verməliydim. Çünki anlaşılmazlıq olur. Misal üçün, o zamanlar yenə İlhamə xanımın üstünə gəlirəm, yəni ki, onu çəkirəm misalı. Demək, mənim uğra doğru konsertim olurdu. İlhamə xanımı da mən hörmət əlaməti olaraq, mən bunu
Ora 30 dənə müğənni gəldi. Amma mən bir dənə İlhamə xanımı anonsa verdim ki, yəni yaşda böyüdü də, bir dənə onu hörmət əlaməti olaraq. Bu da bunu belə fikirləşib ki, buna da deyiblər ki, İlhamə xanım, Elza sizdən reklam bilir. Gəl, mən buna reklam edirəm. Halbuki mənim konsertlərim hamısı, necə deyərlər, çox gözəl, anşlaq, heç reklamsız elə mənim konsertlərim anşlaq keçir. İlhamə xanım da deyib ki, mən deyir, onun səviyyəsində nə bilim, belə söhbət. Mən də həmən durma. Əvvəl İlhamə xanıma zəng vurdum. Dedim, İlhamə xanım, jurnalistlər belə yazıblar. Həm deyir, sən deyir, jurnalistlərə cavab vermə. Qoy, nə yazıblar, sən cavab vermə. Dedim, axı, İlhamə xanım, mən cavab verməliyəm. Mənə zəng, mən də bax, nə deyim, siz belə söz işlətmişsiniz ki, mən bax, nə deyim indi? İndi deyirsiniz, Vüqar Əbdullov da İlhamə Qulyevanın yolun getdi. İndi nə oldu da ki, önümdə? Efirdə başqa bir söz dedi. Deyəcəm indi, hə, onu da gələcəm. İndi nə oldu, mən də gəldim, jurnalistlərə bilsən nə dedim, cavab verdim. Dedim, İlhamə xanıma, mən Ağçiçəyin mahnısını oxumağı qadağan edirəm. Təsəvvür edirsiniz, İlhamə xanımın sağlığında bunu kim deyə bilərdi, heç kəs. Nə dedi İlhamə xanım? Dedim, İlhamə xanım bağışlasın, mən bir də onu narahat etməyəcəyəm, onun səviyyəsində düşməyəcəyik. Mən belə qərara gəldim ki, İlhamə xanım bağışlasın, biz onu narahat etmişik. Mənim mahnımı, Ağçiçəy mahnısını oxumağı mən ona qadağan edirəm. Bəs necə oxudu yoxsa? Bir müddət oxumadı. Heç nə də deyə bilmədi mənə. Deyə də bilməz, niyə deyə bilərdi ki, bəstəkar sənə deyib ki, oxuma mahnımı. Qaldı neynəsin, mən bunu məhkəməyə verim, verə bilməz. Sonra oxumadı da ki, ömrünün sonuna qədər oxumadı ki onu. Mən dedim, onu oxuma. Sonra biz deyəsən, barışandan sonra bir dəfə oxudu. Axır ki, oxumadı. Klip gedirdi, amma oxumurdu onu. Radioda verirdilər, efirdə oxumurdu. Bəli. Yəni, demək istəyirəm ki, Vüqara da, mən... Niyə görə? Efirdə başqa söz dedi, sizə telefonda başqa. Vüqara mən qadağan etmədim, amma Vüqara mən dedim ki, Vüqara, niyə sən bunu demirsən? Axı, mən sənə bunu yaraşdırmıram, sən başa düşürsən və deyirsən ki, bəlkə də Vüqara özü də, indi də başa düşmür ki, o sözü niyə dedi. Peşman olub bəlkə də. Peşman deməzdim, yəni ki, o özünə sual verir ki, Vüqar, sən bu sözü niyə dedin ki, Elza yazma. Çox üzr istəyirəm, niyə görə dünya ulduzları dediniz? Dünya ulduzları edəndə deyirlər ki, ay can, gör filan kəs neyi nədir? Bəli. Amma bizdə öz ulduzumuz Elza Seyidcan bunu edəndə, niyə görə bizim tamaşaçılar, Elza xanım çox mu gözəldir, çox mu istedadlıdır, çox mu bacarıqdır? Yəni, nə daxı Elza xanımı bu cəmaatı, necə deyim, narahat eləyən? Nədir? Nə bilim, müzakirələr də narahat deyəndə ki, əslində özümə də bu sualı verirəm. Deyirəm ki, misal üçün, yeni bir müğənni gəlir səhnəyə, biraz müzakirə olunur, sonra adiləşir də, gedir o da o, necə deyərlər, o axına, yenisini gözləyirlər ki, gəlsin müzakirə olunsun, yenə onu da axına verir, necə deyərlər. Amma mən heç bir axına gedmirəm də, mən elə ancaq müzakirədəyəm. Məncə siz çox gözəlsiniz ona görə. Amma əslində bu yaxşı bir şeydir ki, mənim hər yazdığım bir musiqi, hər yazdığım bir şiir, hər dediyim bir söz, hər giydiyim bir libas və saç düzümü, üzümün görkəmi hər an müzakirədə. Bu məncə çox gözəl bir xoşbəxtlikdir ki, hər adama verilməyən bir, mənim şeirlərim, mahnılarım bir yana, mənim bütün şeirlərim. Bizə nə şeir deyəcəksiniz? Xeyirli axşamlar verirsiniz. Məmnuniyyətlə, mən sizə şeir deyəcəyim. Amma mən son zamanlar daha bunu çox, bu karantin devrində mən həm şeirlərimin videolarını çəkənlərə təşəkkürümü bildirirəm buradan. Həm bu Evdə Qal layihəsi ilə bağlı, mən Mozartın Ləminor sanatasına, bəli. Evdə qal, canım evdə qal, sağlam olaq bu virustan. Qorunmaq sağlam olaq, yaşayaq, xoşbəxt olaq, yaşayaq, xoşbəxt olaq evdə. Verilişimiz üçün bir şeir istəyərdik. Verilişimiz üçün mənim karantin devrində yazdığım Taclı Eybəcər şeirim var. Amma bilmirəm, o telefonumdadır. Oxuyum onu, Taclı Eybəcər. Deyək sənə nöş gəlmirsən, yoxsa deyək xoş gəlmirsən. Sən ey Taclı Eybəcər, içində bir insaf varsa, nə olar çıx get, vicdansız olmaz əcəl. Yaşama qarğadan betər. Tacın sənə qalxandırsa, qalxanını öz başında edəcəyik tikə-tikə. Biz olaq əkə, sən bizə ləkə. Virusunla virusları silkələ, məhv elə. Elə elə ki, ulasınlar. İt kimi tutub yıx yerə qap. Döyəclə döyərt yırğala çap. Şillələ, şillələ, dondurma virus. Sən hərdən gəl. Qanımızı, südümüzü təmizlə. Dostumuza hörmət elə. Düşmənimizi kənizlə. Zinamızı düyünlə. Qorxunç səsin küyünlə. Sədası xoşdur düzü.
təmiz vicdan səsinin əks sədasıdır özü. Koronavirus. Sirus əmi düyümüzü, ətimizi. Pilus əmi paklığımızı, səmtimizi. Sən isə bizim axırımızı. Rahat yatmaq istəyənlər öldü yüzü, açıldı üzü, dirildi quzu. Qəmli virus. Qəmli virus. Qanlı virus. Sən bizə dürüst, biz sənə sürük. O mənə düşük, mən ona küsük. Hər birimiz tükdən nazik, qıl körpüsü. Koronavirus. İstəyirəm vicdan rahatlığım gəlib, şükran rahatlığım olsun. Ləkəli vicdan hamı üçün keçmiş olsun. Təmiz vicdan əyləncələr yanğısının məşəli olsun. İstəyirəm, gözləyirəm, ağlayıram. Mən onu çox istəyirəm. Haldıların amanı gəlsin özlərinə. Yamanların yaxşısı girsin gözlərinə. Sərvətinin qiymətidir vicdanlığın. Vicdanımın külündən bəhrələndim, insaf dinin yarısıdır, ləkəli virus. Onsuz da sən nifrətlərə dönəcəksən, vaxt gələcək, öləcəksən. Sənin kimi ölənləri bastıran da olmayacaq. Və Ezə xanım, artıq verilişimizin sonuna doğru yaxınlaşmışıq. Mən istəyirəm ki, bizim bu gözəl verilişimizin ərsəyə gəlməsində bizim dostlarımız var, sponsorlar deməzdim. Yəni, verilişimizin tamaşaçılarımıza gözəl təqdimatı üçün öncəliklə bu gözəl məkənə Elite Events Hall restoranına minnətdarlığımızı bildiririk. Buranın müdiriyyətinə, bütün işçi, kollektivinə, personal, hər kəsə. Və bizim digər dostlarımız da var. Femina Xəz Dəri Qaleriyası var. Xanımlarımız xəzin, həzin yaşasın deyirik hər zaman. Və Femina'da çox gözəl indirimlər var. Xanımlarımız buyurub yararlana bilərlər. Və bizim növbəti bir dənə də sponsorumuz var. Sleepy uşaq bezləridir. Təbii ki, bu artıq, belə deyərdim, bazarda öz sözünü demiş bezlərdən, uşaq bezlərindən biridir. Bugün sizə də bizim sponsorumuz hədiyə göndərib, mən sizə təqdim edəcəm. Sizin nəvəniz üçün uşaq bezi. Nəvələriniz üçün hətta bizim əməkdaşlarımızdan xahiş edəcəyik ki, gətirsinlər onları bura. Və o Sleepy bezlərinin gözəl həm təbii olması, həm orqanik olması, həm gözəl nəm su əmiciliyini siz özünüzlə istifadə edəndən sonra görəcəksiniz. Təbii ki, Ezə xanım, siz özünüzlə görəcəksiniz ki, necə gözəl, keyfiyyətli Azərbaycan bazarında belə gözəl məhsul var. Qısa bir neçə məlumat var ki, mən onları tamaşaçılarımızın nəzərinə çatdırmaq istəyirəm. Sleepy uşaq bezləri saf su kimi həssas, bambuk kimi sorucu, quruluq və pambıq kimi yumşaq bezdir. Sleepy bezlərindən razı qalın, 1-dən 7-yə qədər bütün nömrələri mövcuddur. Həm quruluq, həm də cibinizə uyğun qiymət deyirik, dəyərli tamaşaçılarımız. Evində körpələri olan hər kəs Sleepy bezlərindən yararlana bilər və biz əməkdaşlarımızdan xahiş edəcəyik ki, Ezə xanımın bizim sponsorumuz, sizin nəvələriniz üçün gözəl hədiyələr göndərək. Sleepy bezlərinə təşəkkürümüzü bildiririk. Yəqin ki, Akif balamız, Səmərıq balamız bunları rahatçılıqla istifadə edəcək. Hiss edirəm ki, çox keyfiyyətli. Artıq gözlə ələ alandı da. Ələ alan kimi bilinir ki, bu çox keyfiyyətlidir. Təşəkkürümü bildirirəm. Və növbəti sponsorlarımızdan biri də Ezə xanım. Bizim hər birimizin, təbii ki, musiqiçilər o qədər, inşallah ki, qarşıda yenə olacaq. Eşənilləri, konsertlər gedirik, yuxsuzluq problemi yaşayırıq. Və bu yuxsuzluq probleminin arada qaldırmaq üçün, işdə və ya evdə keçirdiyimiz streslər, yuxsuzluq problemi üçün Central B adlı çox gözəl bir preparat var. Təbii vasitələrdən istifadə olunmuşdur. Bu dərman tam təbii otlardandır tərkibi. Yəni, insan orqanizminə heç bir yan təsiri yoxdur. Ona görə də bizim gözəl Central B sakitləşdirici vasitədən istifadə edə bilərsiniz.
Maya Med Fizioterapiya və Rehabilitasiya Mərkəzində təbii və süni fiziki amillərin müalicəvi xüsusiyyətləri araşdırılır və xəstəliklərin müalicə və profilaktikası həyata keçirilir. Peşəkar yerli və İran mütəxəssisləri bütün növ xəstəliklərin müayinə və müalicəsi ilə məşğuldurlar. Avropa və Amerika standartlarına uyğun ambulator xidmətlər avadanlıqlarla təchiz olunmuşdur. Müalicələr kompleks şəkildə həyata keçirilir. Maya Med Fizioterapiya və Rehabilitasiya Mərkəzi sağlamlığınızın bir addımlığındasınız. 100% bitki əsaslı Central B dövrümüzün ən gərəkli qida əlavəsidir. Sadalayacaqları problemləriniz varsa, Central B sizin üçündür. Yuxusuzluq problemi yaşayırsınız? Stres sizi rahat bırakmır? Əsəblərinizə hakim ola bilmirsiniz? Əsəb gərginliyi problemlər yaradır? Sizə Central B qida əlavəsini təklif edirik. Bitki tərkibli Central B sizi normal həyat ritminə qovuşduracaq. Apteklərdən reseptsiz əldə edə bilərsiniz. Central B, həyatınızın sakit və rahat təminatı. Füsünkar memarlıq üslubu, parking və gəzinti üçün geniş yer, uşaqlar və böyüklər üçün xüsusi əyləncə ərazisi və istədiyiniz vaxtda tıxacsız, rahat çata biləcəyiniz məkan. Peşəkar aşbazlar tərəfindən hazırlanmış, zövqünüzü oxşayacaq təamlar. Bura bütün üslubların bir yerdə cəmləndiyi yeganə yerdir. Fərqli işıqlandırma sistemi, təbii çiçəklərin əhatəsində əsil təbiət vəhdəti, gələn qonaqlarınızı da məmnun edəcək. İri zalımızda bütün incəlikləri ən böyük monitorumuzdan izləyə biləcəksiniz. Heç bir yerdə görmədiyiniz qarşılanma Elite Event Hall'da. Elite Event Hall'da. Gününüz güzel olsun. Ekonom Taksi'den yenilik. Size Eko Taksini təqdim edirik. Bu andan itibaren değerli müşterilerimize etraf mühit için daha az ziyan vuran hibrit tipli avtomobillerle xidmət təklif edirik. Bizi seçmeyle siz doğma şehrimizi daha da təmiz edəcəksiniz. Qiymətlerimiz ise ekonom olarak kalır. Eko Taksi, təmiz geleceğe doğru. Biz sizə təşəkkürümüzü bildiririk, tamaşaçılarımızla sağollaşırıq və buradan bütün bizə zamanın ayırıb bizi izləyən tamaşaçılarımıza öz minnətdarlığımızı bildiririk və ən əsas da bu, belə deyərdim, karantin dövründə, çətin dövrlərimizdə bütün həkimlərimizə, bütün polis işçilərimizə, bütün hər kəsə, yəni biz dinç sakinlər, biz evdə qaldıq, amma onlar bizə görə çalışdılar. Evet. Təşəkkür edirik, gecəniz xeyrə qalsın deyirik, gələn həftə eyni məkanda, eyni saatda görüşmək diləyilə deyirik. Allaha amanət olun. Kimse var mı bir de beni sor ağlayan? Sana benzer kimse var mı bir de beni sor ağlayan? O güler yüz dil açar mı?
səməni soraqlayan. Sənə bənzər kimsə var mı? Bir dəməli soraqlayan. O gülər üz din açar mı? Bənzər kimsə var mı? Bir də məni soraqlayan. O güləriz dil açar mı? Təzdən mənə günahlayan. Təzdən mənə günahlayan.